Salam, hər vaxtınız xeyir. Bu gün mən sizə eynilik və eynilik çevrilmələri mövzusunda çalışma 14-dən başlayaraq izah edəcəyəm. Xatırladım ki, əvvəlki tapşırıqlar, əvvəlki videolarda izah edilmişdir. İndi çəkirəm çalışma 14-ə. 1-ci ifadədə dediyici misalda deyir ki, ifadənin qiymətini ifadələşdirin. İfadənin qiymətini sadələşdirmək üçün əvvəlcə ifadəni olduğu kimi köçürürəm. 5 3a - 2b - 2 * 5b - 6a = Vurmanı yerinə yetirəm. 5i 3a-ya vuranda 15a - 10b - 2ni də buna vuranda 10b üstə gəl olur çünki mənfi mənfi vuranda 12a = Oxşar toplananları islah etsəm 15a ilə 12a-nı toplayanda eləyir 27a, mənfi -10b ilə -10b-ni də eləyir -20b Bu oldu ifadənin sadələşmiş forması. İkinci də 3-ü vurmalıyam 4x - 5y-ə və çıxmalıyam 5 vurulsun -7x + 8y. Bərabərdir. Yenə vurmanı yerinə yetirirəm. 12x - 15y. Mənfinin mənfiyə vura bilər müsbət. 35x, mənfinin müsbətə vura bilər mənfi 40y bərabərt oxşar toplamları islah etsəm 15x ilə 30 12x ilə 35x-i toplayanda 47x bu da -15y-dir -40y-dir bu da eləyir -55y 3-ncüsündə -5-i yazıram 2a-3b + 4-ü yazıram mötərizədə də 3a-5b बराbardir. İndi bunu sadələşdirmək üçün yerinə vurmanı yerinə yetirməliyəm. -5-i 12a-ya 10 vuranda mənfi -10a, mənfini mənfiyə vuranda müsbət 15b + müsbət müsbətə vuranda 12a, müsbətti də mənfiyə vuranda mənfi -20b bərabərdir. Mənfi 10-a müsbət 12a. Böyükdən kiçiyi çıxıram, böyükün işarəsi. Bu da -20b müsbət 15b, yenə böyükdən kiçiyi çıxıram, böyüğün işarəsi -5b. Bu oldu tapşırığın 4-cüsü. 3-üncüsü. İndi 4-cünü keçək. Deməli 4-cüdə 9x-i -si əvvəlcə də yazıb 9x çıxılsın 6 vurulsun 5x - 2y + 6y = 9x-i yazıram. Burada da mötərizəni açıram. çıxılsın 6-nı 5-ə vuranda 30x, -6-nı da -2-y vuranda müsbət 12y + 6y = 9x-dən 30x çıxanda -21x. Bununla da bu ikisini də müsbətdə, 18, y, müsbət də toplayıram 18y, müsbət 18y. Bu oldu çalışmam. 14. İndi keçirəm çalışma 15-ə. Çalışma 15-də deyir: "İfadənin verilmiş qiymətinə saxlayın. İfadənin qiymətini saxlanmaq üçün əvvəlcə ifadəni sadələşdirmək lazımdır." Deməli, əvvəl sadələşdirək: 3a - 2b - 5a - 3b = Möhtəzələri açıram. Birinci mötəzənin qabağında heç bir işarə olmadığına görə olduğu kimi açılır, yəni müsbət deməkdir. İkincinin qabağında mənfi olduğuna görə işarələr əksinə dəyişir. -5a A mənfi ilə mənfi vurun mənfi ilə də mənfidir deyə olur müsbət 3B bərabərdir. Oxşar topluları islah etsəm 3A-dan 5-i çıxanda qalır -2A 3B-dən də Bir dəqiqə. B dedim. 3a dan 5a çıxanda -2a, -2b ilə də 3b-ni müsbət də böyükdə kiçiyi çıxıram. Böyün işarəsi bərabərdir. İndi a-nın b-nin qiymətlərini yerinə yazım. -2 vur a -0.5-dir +1.8. Mənfi ilə mənfi vuranda eləyir, müsbət 1 + 1.8 o da bərabərdir 2.8. İkincisini yazaq indi. İkinci növbətdə mötərizəni açıb yazıram birbaşa. Bu mötərizənin qabağında heç bir işarə olmadığına görə müsbət deməkdir. Olduğu kimi qalır. 3x + 5y olur burada da. X 3x müsbətdir, mənfi oldu. 5y mənfi idi, müsbət oldu. Bərabərdir. Oxşar toplanları islah etsəm 7x-dən 4-ü 3x-i çıxanda qalır 4x. 2y-nə də 7y, 5y-i toplayanda elə 7y bərabərdir. İndi qiymətlərini yerinə yazaq. 4 vurulsun 0,15 + 7 vurulsun 1,6 bərabərdir. Deməli vurmanı yerinə yetirsəm 4 dəfə 5-in 20-ni yazıram, 2 yadda 4, 2 də yadda 6, burada da 0, üstəcə 6 dəfə 7-nin 42, 4 yaddım. 7 4 də yaddı. 11 bir dənə də vergül. Deməli bu da olur 11 tam. 2 ilə də 6-nı toplayanda 10 da 8. Bu da oldu çalışmanın ikincisi. 15-in ikincisi. Xatırladım ki, bu əvvəlcə kitabda, yəni əvvəlki nəşrlərdə 14-cü tapşırıqdır. İndi üçüncüyə baxaq. Üçüncünü yenə mötərizəni açaraq köçürürəm. Mənfi olduğuna görə işarələr əksinə dəyişilir. + 2c Burda da müsbət olduğuna görə olduğu kimi qalır. 4b - 5c = 4b-dən 3b-ni çıxanda qalır b. 2b-nə də mənfi 5c eləyir, mənfi -3c = ki, məsələnin yerinə yazın. B-nin yerinə yazıram -3/2 - 3* vurulsun. Bu da %25'dir. %25 də %25-i də belə yazıram. %25 bərabərdir. -3/2 olduğu kimi qaldı. 100-nə 25 ixtisar gedir, qalır 4 də 1 onu da 3-ə vuranda olur çıxılsın 4/3. İkisi də mənfidir, ortaq məxrəciyətə gəlirəm mənfi 12-də 12-ni 3-ə böləndə 4, 4-ü 2-yə vuranda 8. Burada üstə gəl yazıram çünki mənfini artıq qabaqda yazmışam. 12-ni 4-ə vuranda 3, 3-ə də vuranda 9. O da elə mənfi 12-də 17, o da bərabərdir mənfi 1,12-də 5. Eyni tapşırığın axırındısını yazıram indi. Yenə mötərzələri açıram. Mənfi varsa işarələr dəyişilir, müsbət varsa olduğu kimi qalır. Burada deməli işarələr dəyişdi, burada da işarələr dəyişir. Çıxılsın 3x - 4y = -2x ilə -3x-i eləyir, -5x, müsbət 4y ilə də 4y-i çıxanda eləyir Üstəcəl +y. Bərabərdir. İndi qiymətlərini yerinə yazıram. Mənfi -5 vurulsun x-in yerinə 0.6 yazıram + 6.5 = mənfi deməli -5 * 10 ^ 6 ^ 5. Burda -5 ilə 10 ixtisar gedir, qalır 2. 2 ilə də bu gedir, qalır 3. Deməli oldu -3 ^ 6 ^ 5. O da bərabərdir. -3 ü parçalasam -2.6 ^ 6 ^ 5. Böyükdən kiçiyi çıxıram, bölmə işarəsi -2.6 ^ 1. Bu da oldu çalışma, deməli 15. İndi baxaq çalışma 16-ya. Çalışma 16-da əvvəlki misallarda olduğu kimi sol tərəfini sağ tərəfinə ayırırıq da, sadələşdiririk. Deməli solda yazıram. a - 3, a + 7 + 10. Bərabərdir mötərizələri açırıq. a-nı a-ya vuranda a kvadratı, a-nı 7-yə vuranda 7a, x-3-ə çıxılsa 21 + 10 bərabərdir a kvadratının oxşar toplanan yoxdur 7a-dan 3a çıxanda qalır müsbət 4a mənfi 21-lə də müsbət 10 eləyir mənfi 11 oldu bunun sol tərəfi indi sağ tərəfini yazaq a-1 a + 5 - 6 = vurmanı yerinə yetirsəm olur a kvadratı + 5a - a - 5 - 6 = sadələşdirsəm olur a kvadratı bununla bunu çıxanda eləyir + 4a - 5 ilə də alt mənfi alt eləyir - 11. Deməli sol = sağ tərəfə. Deməli ifadə həqiqətən də eyniliktir. İkincisini də yerinə də solu ayrı, sağı ayrı sadələşdirsəm A üstü, demeli yazıram sol. A üstü gel 4, vurulsun. A üstü gel 5. Vurmanı yerine yetirsem çıxılsın 12 de var. Bərabərdir. A'nın kvadratı 5'i A'ya vuranda üstü gel 5A, üstü gel 4A, üstü gel 20, çıxılsın 12. Bərabərdir. A kvadratı 5 ayında 4A'nı toplayanda 9A, Burda olur 20-nin də 20-dən də 12 çıxanda üstəcə 8. İndi sağı sadələşdirək. Deməli a^1, a^8 bərabərdir. a-nın a-ya vuranda a kvadrata, a-nı 8-ə vuranda 8a, 1-i a-ya vuranda 1a, 1 də 8-ə vuranda 8. O da bərabərdir. a kvadrata + 9a + 8. Yenə də baxın, sağla sol eyni oldu. Deməli sol bərabərdir sağa. Yəni doğrudan da eyniləşdir. Üçüncüsü. Yenə sol tərəfi ayrı, sağ tərəfi ayrı sadələşdirirəm. x - 5 x + 8 + 30 = vurmanı yerinə yetirsəm x² + 8x - 5x - 40 + 30 = burda x² qalır. 8x-dən 5x-i çıxanda qalır 3x - 40-dan da müsbət 30-u eləyir -10. İndi bu bir tərəfini yazaq. x - 2x + 5 = x² + 5x - 2x - 10 = x²-ni yazıram. 5x-dən 2x çıxanda qalır 3x - 10. Deməli bu sol, bu da sağ. Sol bərabərdir sağa. Yəni həqiqətən də bu da eyniliktir və axırıncısı qaldı. Yine solu ayrı, sağı ayrı yazsam. <laughs> x plus 7. İkinci de x minus 1. Üstü gel 4. Bərabərdi. Vurmanı yerine getirim. E x x, menfi e vuran da menfi 1, 7 x e vuranda e vuran x kvadratı. X'i mənfi 1'e vuranda mənfi 1 ikiz. 7'in x e vuranda müsbət 7 ikiz. 7'in mənfi 1'e vuranda mənfi 7. Üstü gel 4. Bərabərdi. X kvadratı. Müsbət 1 ikiz. Mənfi 1 ikiz. Müsbət 7 ikiz. Elir müsbət 6 ikiz.

x kvadratı 4x ilə 2x-i toplayanda 6x, 8-dən də 11-i çıxanda -3. Yenə də deməli sol bərabər oldu, sağa deməli həqiqətən də dördüncüsü də eyniliktir. Çalışma 17-də deyib isbat edin ki, x-in istənilən qiymətində ifadənin qiyməti 11-ə bərabərdir. İsbət etmək üçün ifadəni sadələşdirmək lazımdır. Deməli nömrə 17. İfadəni köçürürəm bura x + 3 çıxılsın 4 üstdə 5x bərabərdir. Birincidə vurmanı açıb mötərizəni vurub mötərizəni açıram. 5x-ə vuranda 5x, 5-i də 3-ə vuranda üstdə 15. İkincidə mənfiyə nəzərən mötərizəni açıram, içəridəsilə işarəsini dəyişir. Bərabərdir. Burada 5x ilə -5x əlç bir hədlər olduğuna görə islah olunur. Qalır təkcə 15 - 4, o da bərabərdir 11. Deməli ifadənin qiyməti həqiqətən də 11-ə bərabərdir. Çalışma 18. Heç bu ifadələrin fərqi 5-ə bölünür. İspat eləmək lazımdır. İspat eləmək üçün əvvəlcə həmin ifadələrin fərqini tapmalıyım. Deməli 3m - 2n-in n-lə 8m - 12n-in fərqi dediyinə görə çıxmalıyım. Bərabərdir. Çıxmanı yerinə yetirsəm burada. Mötərizələri açıram. 3m - 2n - 8m + 12n olur bu. O da bərabərdir 3m-dən 8m çıxanda qalır mənfi -5m. -2n-lə də müsbət 12n eləyir. Müsbət 10n. Bərabərdir. Burada 5-i ortaq vuruq çıxarsam mötərizənin içində qalar -m + 2n. Vuruqlardan biri 5 olduğuna görə deməli həm indi deməli ifadə özü də 5-ə qalıqsız bölünür. Sonra ikincisində Deməli bu ədədi ilə bu ədədin əksi, əksi deməli əksi olan ədədin cəmi. Deməli yazıram belə. 4m - 7n ədədi ilə bunun əksi, əksini yazıram -2m + 8n-in əksi qabağında mənfisi olandır. Və bunu da deyir topla, yəni cəmi. Cəmi deyirsə bunu bir dənə də mötərizəyə alıb arasına toplama işarəsi yazıram. İndi bunu sadələşdirsəm 4m - 7n olduğu kimi qalır. Üstəgəl burdakı mötərizəni açmaq lazımdır. Mənfi olduğuna görə mötərizəni açanda, yəni içəridəki mötərizəni açıram. Olur 2m - 8n = Burada da mötərizəni yenə açıram. 4m - 7n + 2m - 8n = 4m-dən 2m-i toplayanda eləyir 6m - 7-ni də -8-i -15 n. Burada da bizə deyir ki, ifadəsinin qiyməti 3-ə bölünür. 3-ə bölünürsə, deməli burdan 3-ü ortaq vuruq çıxardıramsa, qalır 2m - 5n. Vuruqlardan biri 3 olduğuna görə, deməli ifadənin qiyməti 3-ə qalıqsız bölünür. Bu oldu 3-18. İndi 3-19-da deyir ki, isbat edin ki, ifadənin qiyməti mənfətdir. Yenə də isbat eləmək üçün əvvəlcə ifadəni yazıb sadələşdirmək lazımdır. 3 2a - 3 - böyük mötərizə 4 mötərizədə də 2 - 6a iki mötərizəni də bağlayıram böyük mötərizəni. İfadəni köçürəndən sonra deməli burada əvvəlcə içəridəki mötərizə açılmalıdır. Bunu vuraq 1-ci yazaq. Bərabərdir 3ü 2a-ya vuranda 6a, 3ü -3-ə vuranda -9 - çıxılsın 4-ü yazıram. Çıxmaya nəzərə mötərizəni açıram çıxılsın 2 + 6a olur. 1-ci mötərizədən qurtardım, indi 2-ci mötərizəni açmaq lazımdır. Çıxılsın 9, çıxılsın 4, üstə gəl 2, çıxılsın 6a =. Müsbət 6a ilə mənfi 6a ətsir hədl olduğuuna görə cəmimiz 0-a bərabərdir. Bu olar -13 + 2, o da eləyir -11. Deməli ifadənin qiyməti -11 olduğuna görə həqiqətən də ifadənin qiyməti həmişə mənfi ədəddir. Eyni qayda ilə 20-də də deyir ki, ifadənin qiyməti müsbət ədəd olsun. Deməli müsbət ədəd olduğunu göstərmək üçün ifadəni vurub mötərizələri açıb sadələşdirmək lazımdır. 3a^5 - 8 - 3 vurulsun, deməli 3 - 4 2 dən də, də mötərizə var bərabər. 1-ci mötərizəni vuruq açıram. 12a + 20 çıxmanı yazıram, 8-i yazıram, çıxılsını da yazanda burada vuruq açıram. -3-ü 3-ə vuranda mənfi -9, mənfi necə mənfi vuranda müsbət 12a. Bərabərdir. İndi çıxmaya nəzərən mötərizəni açsam 12a + 20 - 8 + 9 - 12a. Bərabərdir. Müsbət 12a ilə -12a islah olundu. 20-dən 8-də qalır 12. 12-nin üstünə 9 yələndə eləyir 21. Deməli 21 də müsbət olduğuna görə bu ifadənin də qiyməti həmişə müsbət ədəddir. Çalışmalar haqqında hər əlilik bu qədər. Digər çalışmaları digər videoda izah eləyəli inşallah. Sağ olun.